Oğlak Bürcünün 2021-ci il üçün proqnozları. Dəyərli oğlaqlar, proqnozlardan öncə sizlərə qarşıdan gələn metal ünsürlü Ağ Öküz ili haqqında qısaca məlumat vermək istəyirəm. Belə illər bir qayda olaraq qəfil dönüşlərə, əsaslı islahatlara, yeni siyasi iqtisadi strukturların meydana çıxmasına zəmin yaradır. Zəhmətsiz gəlir əldə edənlərin, antimilli məmuriyyətin həbs dalğası ifrat dərəcədə artır. Öküz illərində məhsuldarlıq bol olur. Yeni başlanan işlər uzun sürür. Təmiz sevgiyə söykənən cütlüklərin evlilik faizi yüksəlir. Planetimiz bu dövrlərdə, xüsusən də Ağ Öküz illərində qlobal müharibələrə şahidlik etməyib. Və ən nəhayət bu il nə istədiyini bilən, sağlam hədəfi olan aktiv adamların bəxti gətirəcək. İndi isə keçək konkret proqnozlara. İlk öncə nəzərinizə çatdıraq ki, bu il qəlbinizə yaxın olan adamlar əksər məsələlərdə sizə yardımcı olacaq. Dostlarla, qohum qardaşla, o cümlədən qonşu və həmkarlarınızla aranızda yaranmış soyuqluq aprel ayından başlayaraq qaydasına düşəcək. Münasibətləri tənzimləmək məsuliyyəti öz üzərinizə düşdüyündən ilkin addımı da özünüz atmalısınız. İndi münaqişəli situasiyalara cəlb olunmaq vaxtı deyil. Çünki Ağ Öküz ilinin birinci yarısında işlərinizi necə qursanız, sonrakı müddətdə də elə o cür davam edəcək. Ulduzlar yazın sonlarında ciddi səhvlərə yol verəcəyinizdən narahatdır. Çalışmaq lazımdır ki, ətrafınızda olan hər kəsə inanmayasınız. Daha çox yalandan uzaq olmalısınız. Bunu bacarsanız, sentyabrdan etibarən nəzərdə tutduğunuz ideyaların əksəriyyəti reallaşacaq və daxili təlatümləriniz səngiyəcək. İlin sevgi amili isə əsasən özünüzdən asılı olacaq. Əgər mülayim və nəzakətli olsanız, rəğbət qazanacaq, əksinə olsa, küçük şübhələr prosesi başlayacaq. Bu il sizə çoxlarının işi düşəcək. Bacardığınız qədər onlara kömək göstərin ki, rəğbət qazanasınız. 2021 yaradıcı oğlaqlar üçün daha uğurlu il olacaq. Maliyyə durumunuz qənaət bəxş olmasa da, kisəniz də boş qalmayacaq. İş yerini dəyişmək planlarınızı isə təxirə salın. Çünki başqa işə keçsəniz, vəzifə pilləsində yüksəlməyəcəksiniz. Səhhətinizə gəlincə, bilməlisiniz ki, 2021-ci ildə sümüklərinizi, mədə bağırsağınızı və qan damar sisteminizi qorumalısınız. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.